Salam. İlk sualın izahından başlayırıq. Deməli, birinci sualda yanlış işlənmiş sifət olan variant soruşulur. A variantı elə yanlış idi. Çünki il dedik ki, post pozitiv funksiyasında işlənən sifətdir. Yəni il xəstə sifəti aid olduğu sözün yalnız və yalnız sonrasında gələ bilər. Əvvəlində gələ bilməz. Xəstə mənasındadırsa, təyin etdiyi ismin, izah etdiyi ismin sadəcə sonrasında gələr. Burada wife sözünün əvvəlində gəldiyinə görə yanlışdır. Məsələn, həmin yerdə sick olsaydı, his sick wife doğru olardı. Yanlışı istədiyi üçün doğru cavab olacaq A variantı. B variantı doğrudur. Düzdür, burada il yenə prepozitiv funksiyasında işlənib, yenə aid olduğu sözdən əvvəl gəlib, amma ona görə doğrudur ki, il pis mənasında bad sözünün ekvivalenti kimi aid olduğu sözdən əvvəl gələ bilər. Sadəcə xəstə mənasında aid olduğu sözdən sonra işlənir. Ona görə də B variantı doğrudur. Pis xəbər sürətlə yayılır. C variantı. Burada baxın, il postpositiv funksiyasında, yəni predikativ funksiyasında işlənib. Feel fiilindən, hissi qavrayış bildirən feel fiilindən sonra işlənib. Yəni feel bağlayış fiilindən sonra işləndiyinə görə, postpositiv funksiyasında olduğuna görə doğrudur. D variantı. A sick child. Sick dedik ki, həm prepozitiv, həm postpozitiv funksiyasında işlənə bilər. Yəni, həm aid olduğu sözdən əvvəl, həm sonra işlənə bilər. Ona görə burada yanlışlıq yoxdur. Y variantında yenə ill dediyimiz kimi pis, bad, harmful mənasında, yəni pis, zərərli mənasında aid olduğu sözdən əvvəl də işlənə bilər. Yəni, burada da yanlışlıq yoxdur. Ill effects, mənfi təsirlər, zərərli təsirlər, pis təsirlərdən danışır. Ona görə doğrudur. Xəstə mənasında olsaydı, işlənmə yerinə görə B-yədə yanlış olardı. Amma həmin variantlarda dediyimiz kimi bad, harmful mənasında işləndiyinə görə o variantlarda problem yoxdur. Yanlış olan A variantıydı. İkinci testdə yenə yanlış variantı tapmalıyıq. Deməli, bütün variantlara diqqət etsəz, görərsiniz ki, old, elderly sifətindən bəhs olunur. Old sifəti ilə bağlı dedik ki, old sifəti əgər köhnə mənasındadırsa, yəni köhnə dost, köhnə əşya, bu halda deməli aid olduğu sözün əvvəlində gələ bilər. Gəlməlidir hətta. Amma yox, əgər qədim mənasındadırsa, dəsu yaşlı mənasındadırsa, yaşlı qoca mənasındadırsa, bu halda aid olduğu sözdən əvvəl də işlənər, sonra da işlənər. Yəni A variantında deyirsən, gəlinciklərlə oynamaq üçün həddən çox yaşlı deyilsən, yəni burada yaşlı qoca mənasındadır deyə to be-dən sonra işlənib, əvvəl də işlənsəydi, yəni aid olduğu sözdən əvvəl də işlənsəydi, məsələn, too old a person olsaydı, məsələn, yəni old person-dan əvvəl də gəlsəydi, o da düz olardı. Çünki dediyimiz kimi, old yaşlı mənasında aid olduğu sözdən həm əvvəl, həm sonra işlənə bilər. B variantında old rivals, yenə burada köhnə rəqiblər mənasındadır, dedik köhnə mənasındadırsa əgər, yalnız aid olduğu sözdən əvvəl, yəni prepozitiv funksiyasında işlənər, ona görə B variantında yanlışlıq yoxdur. C variantında yenə all these old newspapers, bütün bu köhnə qəzetləri deyir, niyə saxlayırsan? Yenə köhnə mənasında aid olduğu sözün əvvəlində gəlib doğrudur. Ümumiyyətlə, old sözün ismin əvvəlində gəlirsə, prepozitiv funksiyasındadırsa, orada yanlışlıq yoxdur. Çünki həm yaşlı mənasında, həm köhnə mənasında aid olduğu sözdən əvvəl gələ bilər. Məsələ, postpozitiv funksiyasında olarsa, yəni aid olduğu sözdən sonra gələrsədir ki, yaşlı mənasında gələ bilər, amma köhnə mənasında gələ bilməz. İndi D variantı yanlışdır ona görə ki, onların maşını belə uzaq məsafədə sürmək üçün çox deməli köhnədir. Köhnə mənasında deyə maşın yaşlıdır demirik, qocadır demirik. Köhnə mənasında olduğu üçün prepozitiv funksiyasında olmalı idi, postpozitiv, yəni izdən sonra işləndiyi üçün yanlışdır. Məsələn, their old car desəydi, o halda ifadə doğru olardı. Yəni, burada yanlışdır dediyimiz kimi köhnə mənasında aid olduğu sözdən sonra gələ bilməz. Y variantında heç də bütün yaşlı insanlar qohumları ilə yaşaya bilmirlər. Yəni, burada elderly aid olduğu sözün əvvəlində gəlib yaşlı mənasındadır və old kimi, oldun köhnə mənası kimi yalnız prepozitiv funksiyasında işlənən, yəni yalnız isimdən əvvəl işlənə bilən sifətlər sırasındaydı. Ona görə burada da yanlışlıq yox idi. Yanlış olan D variantıydı. Üçüncü testdə düzgün izahın verildiyi variantı müəyyənləşdirməliyik. A variantı yanlışdır. Çünki burada deyir ki, fairly altından xətt çəkilmiş söz, yəni tərzi hərəkət zərfidir. Tərzi hərəkət zərfi necə, nə cür suallarına cavab verən zərfdir. Burada isə sifətdən əvvəl işlənib onun dərəcəsini göstərdiyi üçün adverb of manner yox, adverb of degree olmalı idi.
Yəni, olduqca kasıbdır. Nə dərəcədə kasıb olduğunu göstərir. Manner yox, degree olardı. A variantı yanlışdır. B variantı, he has been back to America fairly recently. Doğrudur. Burada recently zaman zərfidir. Bəli, bilirik ki, recently, lately zaman zərfi kimi əsasən bitmiş zamandan işlənir. Yəni, bitmiş zaman zaman zərfidir. Ve zaman zərfi de adını dedi göründüğü kimi. Yani it's an adverb of time. Doğrudur. B doğru cevabı çünkü doğru istedi. C variantı yine yanlışdır. Çünkü deyir ki fiili derece zərfidir. Derece zərfi olabilmesi için özünden sonra her hansı bir sifat zərf gelmeliydi ki onun derecesini müəyyənləşdirsin. Ama burada she hadn't been treated fairly. Onunla ədalətli şekilde davranılmadı. Necə? Tərzi hərəkət zərfiydi. Adverb of manner idi. D variantında play fair deyilir ki burada fair sifətdir ama play fiilindən sonra bilirik ki zərf gəlir. Ona göre fair burada sifət yox, adjektiv yox, adverb olmalıydı. Y variantı to be link verb'dən sonra sifət işlənəcəyinə göre fair adverb yox, adjektiv olmalıydı. Doğru cevap B variantı. Dördüncü testdə bizdən qrammatik normanın tələblərinin belə deyək də pozulduğu variant soruşulur. Yəni harda qrammatik normanın tələblərinə əməl olunmuyor. Deməli, A variantında deyilir ki, buraxılmış yəni nöqtələrin yerində zət işlədə bilmərik, huhum işlədərik. Bəli, burada zət işlədə bilmərik, çünki vergüldən sonra zət işlətmirik ki, burada Maysana aiddir çünki. Yəni, Maysan mənim oğlum. Which onsuz da olmazdı, canlıdır. Zət olardı normal halda, eğer orada vergül olmasaydı. Who və whom hər ikisi olar, bəli. Çünki you have met yesterday. Sən dünən tanış olmuşsan, sən dünən qarşılaşmışsan kimlə. Yəni burada bizə tamamlıq funksiyası lazımdır. Whom işlədərdik. Whom you have met. Məsəl üçün you have met my son, you have met him. Him-in əvəzinə whom yazılır və who da whom əvəz edə bildiyinə görə A doğru cavabdır. Bizdən yanlış istəyir. B variantı yanlışdır çünki. Deyilir ki, buraxılmış nöqtələrin yerində who və z hər ikisi işlənə bilər. Bəli, doğrudur. Are pretty, qəşəngdir. Kim? Qızlar. Baxın, vergül də yoxdur. Yəni, zətin işlənməsini belə deyək, mane olacaq hər hansı bir ünsür yoxdur. Ona görə zət işlədərik. Hu da əlbəttə ki, canlıların işlənir. Kim sual veririk? Hum işlədə bilərikmi? Burada xeyir. Çünki humdan sonra mübtəda gəlir. Bizə xəbərin qarşısı, yəni arın qarşısına mübtəda lazımdır. Hum isə mübtəda funksiyasında işlənə bilmir. Tamlıq funksiyasında işlənir. Bu hissəyə qədər doğrudur. Yanlış olan şey ikinci tərəfidir. Burada deyilir ki, və hər ikisi buraxıla bilər. Biz əvəzliyi, yəni who that əvəzliyini o halda buraxa bilərik ki, özündən sonra mübtədə xəbər gəlsin. Ya da qısacası o əvəzlik, buraxılmış əvəzlik, buraxılmalı olan əvəzlik tamamlıq funksiyasında olsun. Məsələn, A variantında baxın, you have met, sən tanış olmuşsa kimlə tamamlıq funksiyasındaydı, özündən sonra mübtədə xəbər var idi, deməli biz onu buraxa bilərdik. Amma burada buraxa bilmərik, çünki mübtədə funksiyasındadır. Yəni cümlənin baş üzvüdür. Mübtədə xəbər. Biz mübtədəni atsaq bu cümlə başsız qalar. Amma A variantında orada sadəcə nisbi əvəzlikdir və adından da göründüyü kimi nisbidir. Onun işlənməsi mütləq deyil. Yəni cümlənin zaten mübtədə xəbəri var. Əvvəlində də tamamlığı da əvvəlindədir. Maysan. Hökmən onu burada yazmağa, təkrarlamağa ehtiyac yoxdur. Sadəcə əvəz edici olaraq zət işlətmişdi orada. Daha sonra hu işlətmişdi. Amma B variantında dediyimiz ki, mübtəda funksiyasında olduğuna görə buraxa bilmərik. Qısacası, özündən sonra mübtəda gəlməyibsə, əgər özü mübtəda funksiyasındadırsa, o əvəzliklər heç vaxt buraxılmır. B yanlışdır. Yanlış istədiyi üçün də doğru cavab B-ni götürəcək. C variantında, deməli, sorry, C variantında izah hissətimiz yoxdur. Deməli, C variantında isə baxın, I met at the party, mən partidə tanış oldum, şənlikdə tanış oldum. Yəni, burada kimlə? Canlı olduğu üçün who, whom, kim sualına cavab verdiği üçün işlədə bilirik. Və burada baxın, zətin işləməsinə əngəl olacaq bir vergül falan yoxdur. Ona görə zət burada işlənə bilərdi. Whom-un əvəzinə, yəni who və zət hər ikisini verə bilərdik. Yəni hər üçü bu cümlədə bəli işlənə bilər. D variantında deyilir ki, who, whom, zət. Bunların hamısı nisbi əvəzliklərdir və təyin budaq cümləsini təqdim edir. Təbii ki, məsələn, A variantına baxın, mənim oğlum. Kim? Kim ki, sənin dünən tanış olduğun oğlum, hansı oğlum yəni? Və ya B variantında qızları xoşlayıram, hansı qızları? C variantı, insanlar səmimiydi, hansı insanlar? Görürsünüz, təyin budaq cümləsi hamısı. Y variantında isə deyilir ki, who, whom, that. Bunlar hamısı təyinə vəziklərdir, da su nisbə vəziklərdir və onlardan ikisi mübtəda, biri isə tamamlıq funksiyasında işlənir. Bəli, who, that mübtəda funksiyasında işlənə bilər. Whom isə tamamlıq funksiyasında işlənə bilər.
Sifəti də təbii ki, human əvəzinə işlədə bilərik. Doğru cavab, yəni burada yanlışlıq yox idi. Yanlış istədiyi üçün doğru cavab olacaq B variantı. 5-ci testdə bizdən səhvi özündə ehtiva edən, yəni səhvin olduğu variantı soruşulur. A variantında 10 məhbus bir-birini günahlandırdı. 10 məhbusdan söhbət gedir, ol işlənib doğrudur, ol bilirik ki, 3 və daha çox şey göstərmək üçün işlənə bilir. Bu an ən hazırdə yenə bir-birinə mənasındadır. Doğrudur, yanlışlıq yoxdur. B variantında which sizi yanılda bilərdi ki, which-ə görə üstünlüyü götürək, amma bilirik ki, which or varsa əgər bu halda iki şeydən danışılırsa müqayisə, 3 və daha çox şey olarsa, okey, üstünlüyü olardı. Yəni, səncə deyir, hansı daha yaxşı idmandır? Üzgüçülük yoxsa tenis? Məsələn, desəyik ki, ən yaxşı idman hansıdır? Üzgüçülük, tenis yoxsa futbol? Hə, o halda üstünlüyü dərəcəsi verərdik. C variantında, yəni doğruydu. C variantında törəmələrdən sonra isim gəlməz, yəni mürəkkəb qeyri-müəyyən əvəzliklərdən sonra bəli isim gəlməz, amma öz yəlik haldadırsa bu halda özündən sonra isim gələ bilər. Yəni burada apostrofesi olmasaydı bəli cümlə yanlış olardı, amma apostrof var, yəlikdən sonra yəlik halda işlənib səbəb əvəzliklər özündən sonra isim gələr. Onlar kiminsə evində qalırlar, kimin evi də bilmir, ona görə deyir kiminsə evində qalırlar. Doğrudur. D variantı, baxın, you criticize in your review. Sən öz deməli belə deyək də, şərhində, müsahibəndə tənqid etmisən. Kimi? Whom? Who da olardı, zəhd də olardı burada. Yəni, bu cümlədə yanlışlıq yoxdur. Y variantı yanlışdır. Çünki, baxın, ən primitiv versiyada yadınızda saxlayın. A friend of mine. Hamının nəzər bildiyi ifadə. A friend of mine. Yəni, isim plus of plus müstəqil yəliyə vəzliyə işlədirik. Her yox, hers olardı. Necə ki, a friend of mine deyirik. Address of mine deyirik, eləcə də address of hers deməliyik. Yəni, her yox, hers olmalıydı burada. Ona görə Y variantı yanlışdır. Onun o paltarı həddən artıq qısadır. That dress of hers. Her-dən sonra burada obyekt halda deyil, yəlik halda olduğu üçün isim tələb eləyərdi. Ona görə yanlışdır. Hers olsa doğru olardı. 6-cı testdə tərcüməyə əsasən düzgün variantı seçməliydik. Deməli, qatar gözləməli olduğumuz bir neçə saat vaxtımız var idi. Yəni, buna görə də çantalarımızı hara qoyduq və şəhərdə gəzintiyə çıxdıq. Kilidli dolablara, qıfıllı dolablara, yəni locker idi. A variantı yarın iplik, tint, ton, rəng tonu, rəngçaları, acupuncture, iynə batırma, müalicə üsulu, şirayn, kilsə. 7-ci testdə verilmiş cümlə ilə bağlı düzgün fikri seçməliydik. Düzgün cümləni seçməliydik. Deməli, A variantına deyilir ki, sifət zərf birləşməsi şəklində işlənib doğrudur. Friendly bilirik ki, sifətdir. Onu zərf kimi işlətmək üçün, məsəl üçün, in a friendly manner, in a friendly way şəklində işlədirik. Burada da in the most friendly manner, ən səmimi şəkildə, yəni zərflikdir və bir neçə sözün ifadə olunduğu üçün zərflik birləşməsidir. A doğrudur. B variantı yanlışdır, çünki burada deyilir ki, cümlədə 3 sifət var, amma cümləyə baxanda friendly sifətdir ki, amma burada zərf funksiyasında işlənib. Consistently zərfdir. Bir dənə sifət var, agreed. C variantı yanlışdır, çünki deyilir ki, zərflərdən biri yanlış işləyib, amma heç bir yanlışlıq yoxdur. D variantı sifətlərdən ikisi üstünlük dərəcəsində olmalıydı. Birincisi, burada bir dənə agreed sifətimiz var. İkincisi, niyə üstünlüyü olsun ki? Y variantı in the most friendly manner dərəcə zərfidir. Xeyr, təbii ki, adından da göründüyü kimi dərəcə yox, manner, tərzi hərəkət zərfidir. Ona görə yanlışdır, doğru cavab belə A variantıydı. Deməli, 8-ci testdə yanlışın olduğu variantı tapmalıydıq. A variantı yanlış deyil. Yəni, kimisə istənilən bir kəs tənqid olunanda öz, belə deyək də, özündən çıxması, to lose one temper, özündən çıxmaq, əsəbləşmək deməkdir. Yəni, özünü idarə edə bilməməsi, özündən çıxması asandır. B variantı, deməli, John adını xatırlamadığın digər şəxslə, digər insanla çalışır. Yəni, burada da yanlışlıq yoxdur. Huzdan sonra artikasız isim gəlib. C variantı yanlış idi. Çünki whose little girl is that? Bu doğrudur. O kimin balaca o qızıdır. Yəni burada whose-dan sonra artıq isim gəlib girl doğrudur. Yanlış olan ikinci tərəf idi. You mean the one whose yox, who is making all that noise? Deyirsən, bütün bu səsləri çıxaran qızı deyirsən, yəni çıxaran uşağı deyirsən. Yəni burada whose artıqsız isim tələb eləyərdi birincisi, ikincisi making gəlib orada, xəbər yəni, amma qarşısında müstəqil xəbər ola bilməsi üçün onun to be ehtiyacı var. Who's making? Yox, who is making? Yəni, is making noise. Səs salır kim, who və ya that olardı. That is making.
Ona görə yanlış istədiyi üçün doğru cavab C variantıdır. D variantı yenə yanlışlıq yoxdur. İtdən danışır və ikinci çərçivədə ona görə yeri əvəzi işlənib. It's breakfast. E variantı yenə, yəni kimsəsiz yetim kimə deyirlər? Kimin ki valideynləri ölüb. Huzdan sonra artıq sizin gəlib. Burada da yanlışlıq yox idi. Bu cümlədə bizdə sual əvəzinin olmadığı cümlə soruşulur. Bir, iki, ilk növbədə elə ən belə deyək, mühüm xüsusiyyət odur ki, sual əvəzi əlbəttə ki, sual cümləsi yaratmalıdır. A variantında yaradımı? Bəli. Which sounds more fun? Hansı daha əyləncəli səslənir? Parka getmək yoxsa çimərliyə getmək? Sual cümləsi yaradıb, doğrudur. B variantı, what does satisfactory academic progress mean? Yəni, belə deyək də, qane edici akademik inkişaf nə deməkdir? What, yəni sual cümləsi təqdim elədi. Yanlış olan, yəni interrogative pronoun olmadığı variant C variantı idi. Niyə? Düzdür, bu sual cümləsidir, amma burada sual cümləsini yaradan şey sual əvəzliyi deyil. Will Mr. Smith, Mrs. Smith be joining the school in September? Xanım Smith məktəbə gələcək, yəni sentyabrda. Burada heç bir sual əvəzi istifadə olunmayıb. Xüsusi sual cümləsində deyil, ümumi sual cümləsidir. Bu, burada sadəcə təyin mütləq cümləsini təqdim edib, nisbi əvəzi funksiyasındadır. Sual əvəzi yox, nisbi əvəzlikdir. Ona görə doğru cavab C variantıdır. D variantı, which hand do you write with? Hansı əlinlə yazırsan? Whose, bəli, özündə sonra artıqası isim gəlir və sual cümləsi təqdim edib. E variantı yenə, by whose definition? Whose bilirik ki, deməli, həm canlı ilə, həm cansızla işlənir. Və özündən sonra artıqası isim gələrsə doğrudur. Həm nisbə vəzi kimi, həm sual vəzi kimi. Hə, sual vəzi kimi özündən sonra xəbər də gələ bilər. Yəni, D-yə hər ikisi doğrudur. Yanlış olan hər ikisini sual cümləsində qədim eləmişdi. Yanlış olan C variantı idi. Sual cümləsi olsa da sual cümləsi sual vəzi vasitəsilə təqdim edilməmişdi. Sadəcə içərisində nisbə vəzi var idi. Burada bizə qaydanı verir və o qaydaya uyğun olmayan belə deyək, cümləni müəyyənləşdirməliyik. Ya uyğun olan, sorry, cümləni müəyyənləşdirməliyik deməli. Deyilir ki, all, that kimi completely, extremely mənasında işlənir. Yəni, olduqca tamamilə mənasında işlənir. Birincisi, zərf kimi deyirsə, B variantını çıxıram. Çünki all of the food, birincisi, yeməyin hamısı deməkdir. Burada completely mənasında deyil. İkincisi, zərf deyil. Has gone, yeməyin, ərzağın hamısı qurtarmışdı yəni. Burada mütədə funksiyasındadır və bilirik ki, zərf də mütədə funksiyasında ola bilməz. B yanlışdır. Yəni, yanlış deyilə burada əvəzi funksiyasındadır. Bizdən zərf istədiyi üçün B-ni götürməyəcəyik. A variantında, he came in time. O vaxtında gəldi. After completely deyə bilmərik, düzdür. Ona görə A-da düzdür, zərf funksiyasında da after all. Hər şeyə rəğmən deməkdir. Hər şeyə rəğmən o vaxtında gəldi. Amma, yəni burada completely mənasında deyil, ona görə onu da götürmürük. C-də bəli, he came back completely covered in mud. Tamam palçıq içərisində idi, yəni geri qaydanda. C düzdür. Baxın, all covered feilin də qarşısında işlənib, zərf funksiyasında da completely mənasında daşıyır. D variantı yenə zərf ola bilməz, çünki zərf ismin qarşısında işlənməz. Burada all music determiner funksiyasındadır. Bütün musiqiləri bəyənirəm, amma klassiki yox. Yəni, all burada adverb deyildi. E variantı yenə də all of it nəyinsə hamısından danışır. Completely zərfi burada işlədə bilmərik. Çünki of-un əvvəlində biz isim və onun əvəzləyicisi, yəni əvəzlik yazmalıydıq. Burada all əvəzlikdir. Doğru cavab C variantıdır. Burada yanlış cavabı tapmalıydıq. Deməli, A variantında, ümumiyyətlə, variantların hamısına next-ə fikir verək. A variantı next Saturday morning, yəni gələn şənbə səhəri. Yəni, burada yanlışlıq yoxdur. Next burada zaman zərfi kimi Saturday morning ilə bir yerdə işlənib. B variantı, we are going to spend the first night. Deməli, ilk gecəni Oslo'da keçirəcəyik. Sonra növbəti günü, növbəti mənasında da the next. Burada belə deyək, sifət kimi işlənib. Yəni, burada da yanlışlıq yoxdur. The next tək başına sifətdir. The next day birlikdə sifətin belə deyək, isimlə birləşməsi zərf yaradıb, zaman zərfi. C variantında, deməli, işimi növbəti bir neçə gün ərzində bitirəcəm. Burada da yanlışlıq yoxdur. Yenə deyin qarşısında, few days-in qarşısında next işlətmişik. D variantı yanlış idi. Niyə? Biz həyəcanlıyıq. Niyə? Ki, o what she'll do the next. Yəni, o da bundan sonra neyiniyəcək? Növbəti addımda neyiniyəcək? Bunu bilmək üçün, həyəcanlı görmək üçün həyəcanlanırıq. Yəni, burada to do-dan sonra, feildən sonra gəldiyi üçün zərf olmalıdır. Zərfdə Z artikluna ehtiyac yox idi. Next olmalıydı.
Ona görə D variantı yanlışdı. Yanlış istədiyi üçün doğru cavab D-dir. E variantında deməli bizdə 3 restoran ünvanı var. Birinci deməli getdiyimiz birinci restoran yəni bağlıydı. Növbəti yəni burada the next restaurant işləməli idi. Sadəcə one restaurant əvəz edib və the next orada yenə sifət funksiyasındadır. Yalnız bilirik ki next sifət kimi yalnız ismin qarşısında işlənir. Burada da yəni one ismi əvəz etdiyi üçün onun qarşısında işlənib. Yəni burada da yanlışlıq yox idi. Yanlış olan D variantı idi. Z artikl olmamalı idi. Hə, bir də A variantı C yanıltmasını düzdür. Orada Saturday morning-in qarşısında işlənib. Amma next-in niyə artikli yoxdur? Çünki qayda olaraq bildik ki, next əgər month, year, week, season, sonra bu ictimai bayramlar bunların qarşısında işlənirsə, yəni hərəkəti gələcəyə aid edirsə, bu halda onu nə sözünü ilə işlətmirik, nə artikli ilə işlətmirik. Yəni, məsələn, on normalda Saturday onunla işlənir. Düzdür, on next Saturday deyə bilmərik. Sadəcə next deməliyik və ya the next Saturday morning desəydik, yanlış olardı. Yəni, həftənin günləri gəlirsə, həftə sözü gəlirsə, wiki sözünün özü, aylar gəlirsə, illər gəlirsə, fəsillər gəlirsə, bu halda next-i artikulun işlətmirik. 12-ci testdə usually ilə bağlı uyğunsuz variant, yəni yanlışı tapmalıydı. A variantında deyilir ki, deməli, these two words usually occur together. Yəni, burada qısacası belə deyək də. Zərf funksiyasındadır və zərf funksiyasındadırsa usually adətən deməli cümlə adətən deyirik cümlənin ortasında işlənir. Ortada haradır? To be varsa to be-dən sonra işlənir. Feilimiz qısaca Lordy-də desək bir sözdən ibarətdirsə ondan əvvəl işlənir. İki və daha çox hissədən ibarətdirsə birincidən sonra işlənir. Yəni burada feilimiz bir sözdən ibarətdir ki, ona görə də usually ondan əvvəl işlənib doğrudur. Burada yanlışlıq yoxdur yəni. B variantında deyilir ki, usually cümlənin ortasında mübtədə və yəni dediyimiz şey əsas feil arasında işlənir. Modal feildən sonra işlənir. İlk köməkçi feildən sonra işlənir. Və to be əsas deməli to be-dən sonra işlənir. Yəni dediyimiz kimi to be-dən sonra feil bir sözsə, yəni əsas feil olanda artıq bir dənə. Məsələn A variantına baxın, orada sadəcə bir feil var. Yəni feilimiz cure əsas feildir. Main verb-dir. Ona görə ondan əvvəl işlənir. Məsəl üçün, can here olsaydı, tutaq ki, iki sözün ibarət olsaydı, birincidən sonra, yəni can modaldan sonra işlədərdik. Və ya, məsələn, is usually written, is burada köməkçi feil olardı və ondan sonra işlənərdi. Yəni, birinci köməkçi feildən sonra işlənir. Yəni, B-də yanlışlıq yox idi. C variantında deyilir ki, yəni usual-ın mənasından danışır ki, normalda adətən baş verən şeyləri göstərmək üçün işlədilir, doğrudur. D variantı yanlış idi, çünki usually used to və to be used to ilə eyni məna daşımır. Used to be used to alışmaq, öyrəşmək, vərdiş etmək deməkdir. Birincisi feildir, ikincisi usually zərfdir. İki səs olaraq fərqlənir. Yəni, biz tutaq ki, deyirəm, usually-ni cümlədən ata bilərsiniz. Cümlənin mənası çox da dəyişməz. Sadəcə zərfini atmış olaraq. Amma to be used to-nu cümlədən ata bilməzsiniz, çünki cümlənin baş özüdür, xəbəridir. Yəni, qısacası, bunların işlənmə yeri eyni və mənası da eyni deyil. Biri adətən deməkdir, digəri vərdiş etmək, alışmaq, öyrəşmək deməkdir. Yanlış istədiyi üçün yanlış D variantı olacaq. Y variantında you can usually buy tickets for rock concerts on the internet. Baxın, yenə burada da xəbərimiz can buy iki sözdən ibarətdir. Usually birincidən sonra işlənib, yəni burada iki sözdən ibarətdir. Birincidən sonra işləndiyi üçün usually burada da bir yanlışlıq yox idi. Yəni yanlış olan şey D variantındaydı. 13-cü testdə yanlış sifət ardıcıllığının olduğu variantı müəyyənləşdirməliyik. A variantında yanlışlıq yoxdur. Two fat white geese. Yəni, ardıcılıqla baxacaq olsaq, birinci sayı gəlib, o heç olmuş da birinci gəlməlidir. Sifətlərin ardıcılığına baxacaq olsaq, fət, kök, yəni, belə deyək, onun ölçüsü birinci gəlib. Sonrasında isə gəlib onun white, rəngi. Nossas comp, nossa comp ardıcılığına baxacaq olsaq, bəli, size shape, H-dən əvvəl, da sonra color-dən əvvəl gəlirdi. Doğrudur. B variantı yenə beautiful old brick. Beautiful opinion bildirir, old age bildirir, brick isə onun materialını bildirir. Yenə də baxın, nossas comp. Yazın bunu bir qırağa yenə də ki, hər dəfə onu gözünüz alışsın. Nossas comp ardıcılığına uyur mu? Uyur. Opinion gəlib, old age gəlib, sonra brick material gəlib. C variantı a beautiful big white. Yenə burada beautiful opinion gəldi, big böyük, yəni size gəldi və white color gəldi. Yenə də yanlışlıq yoxdur ardıcılıqda. D variantı that really big old green antique car.
Real burada zəhdo heç onun dərəcəsi müəyyənləşdirir. Begin, big, böyük, yəni size, old, age, green, color və antique gəldi. Yəni burada heç bir deyək, yanlışlıq yoxdur. Ardıcılıq doğruydu. E variantı yanlış idi. Niyə yanlış idi? Birincisi French milliyet nosas comp ardıcılığı veya origin ardıcılığına baxın sonlara doğrudur. Yəni French trousers olmalıydı. Və əlbəttə ki birinci slim gələrdi. Deməli bir neçə slim, yəni bildirilir bu paltarlarda məsələn slim fit dar material şalvarlar nəzərdə tutulur. Yəni slim birinci gəlməliydi. Sonra olmalıydı new. Yəni slim onun size ölçüsüydü. Yəni dediyimiz kimi köynəklərdə görmüsünüz yəqin ki hamısında yazılır slim, slim fit. Yəni ölçü bildirdiyi üçün size birinci slim gəlməliydi. Sonra new, age bildirdiyi üçün new gəlməliydi və origin bildirdiyi üçün french gəlməliydi. Yəni some slim new french trousers olmalıydı doğru şəkildə. Yanlış olan Y variantıydı. 14-cü testdə bizdə yanlış ifadə olunmuş cümlə, yəni yanlış variant tələb olunur. A variantında deməli yanlışlıq yoxdur. Çünki passer isimdir, bəli, by sözünüdür. Hair, saç, kat kəsmək isim feildir, düzdür. Red head, red qırmızı sifət, head baş adjektivdir. Red sifət adjektiv, head baş isimli düzdür. B variantı yanlış idi. Çünki touchdown ümumiyyətlə iki mənası var. Gol deməkdir. Futbolda idman oyunlarında vurulan gol və eniş mənası var. Və bu mənada touch toxunma feildir. Down isə deməli prepositiondur. Və ya tutaq ki adverb yaza bilərdim. Amma düzdür, down həm isim versiyası var, həm preposition versiyası var, həm adjective versiyası var, həm adverb versiyası var. Və biz onları daha çox cümlədə müəyyən edə bilərik ki, əgər eyni məna daşıyırsa, onun məsələn down-un burada adverb yoxsa preposition olduğunu daha çox cümlə daxilində bilə bilərik ki, hansıdır. Amma məsələ oradadır ki, biz bunu heç vaxt isim kimi götürə bilmərik. Çünki dediyim kimi, bunun goal mənası var, bir də eniş mənası var. Yəni, eniş aşağı doğru olur. Kardasa əlaqəlidir. Sadəcə, məsələ oradadır ki, down isim kimi tük deməkdir. Yəni, biz burada tükdən danışmaq olmuş üçün ikinci komponenti isim kimi götürə bilmərik. Burada, deməli, olmalıydı ya adverb olardı, ya preposition olardı. Yəni, hansı olsa düz götürərdik. Fərqi yoxdur. Çünki dediyim gibi biz onun zərf yoxsa sözünü olduğunu cümlədə müəyyənləşdiririk. Ona görə A variantı, B variantı yanlışdır. Digər hissələrdə ok, problem yoxdur. Amma B variantı da birinci sözü görə yanlışdır. Yanlış istədiyi üçün doğru cavab olacaq B variantı. C variantında washing machine, bəli, gerunddur. Gerund olduğunu hardan bilirik? Paltar yuyan maşın, yəni machine for washing. Dəyişə edə bilərik yerini. For washing. Söz önündən sonra ayıncı gəlsə bu gerund. Ona görə C düz olardı. Birinci tərəf. Draw back. Yenə draw söz önü. Draw fail. Back söz önü doğrudur. Yenə zərtdə yazsa səhv götürməzdi onu. Input preposition plus verb. Yenə də in bəli söz önüdür. Put da fail-dir. Burada yanlışlıq yoxdur. D variantında nədən danışa? Deyir ki, basketbol sözünün mürəkkəb ismindəki head. Basket sözü, dəsul bol sözü head word-dür. Yəni belə deyək də əsas sözdür. Niyə? Çünki basketbol deyəndə nə nəzərdə tutulur? O basketbolun səbəti mi, yoxsa topu mu? Əsas məsələ topdan danışılır, düzdür. Ona görə əsas söz burada boldur. Məsələn, mother-in-law deyəndə tutaq ki, qaynana, father-in-law qaynata. Əsas söz hansı sözdür? Yəni, əsas söhbət nədən gedir? In-law hissədən, yoxsa father-mother hissədən? Təbii ki, aydındır. Yəni, burada da yenilə basketbol, futbol deyiriksə, əsas məsələ topdan gedir. Basket topu ya tutaq ki futbol topu. Ona görə də yəni belə deyək də oyunlar top əsasında qurulub. Ona görə əsas söz orada bol sözüdür. Ona görə bu düzüydü, yanlış deyil. Y variantında isə deyilir, hər bir mürəkkəb isim ən azı 2 hissədən, 2 elementdən ibarət olur, düzdür. Yəni ən azı 2 söz olmalıdır ki, biz o sözü mürəkkəb adlandırırıq. Yenə yanlış işlənmiş variantı müəyyənləşdirməliydi. A variantı doğrudur. Should I send this box? Mən bu qutunu göndərməliyəm. Kimə? To whom? Və ya who to? Hər ikisini verə bilərdik. B variantı yanlışdır. Çünki dediyimiz kimi vergildən sonra deməli, zət yox, who işlədərdik. Çünki burada vergildən sonra işlənən təyimdaq cümləsi
Sırf Mr. Smith'e aitti. Yəni bu halda biz vergildən sonra that işlətmirik, who işlədirik. Bunu indi budaq cümlələri keçəndə təyin budaq cümləsi daha geniş şəkildə keçəcək. That yox, burada who olardı. B yanlışdı. Yanlış istədiyi üçün doğru cavab olacaq B variantı. C variantı, A variantı dediyimiz kimi digər versiyası da hər ikisi doğrudur. Who to və ya to who. D variantı we met yesterday. Biz dünən qarşılaşdıq. Yenə də we met və ya tanış olduq. We met whom. Məsəl üçün we met her, we met Macy's mom. Macy's mom nə vəzə whom işlənib burada doğrudur. Zətdə işlənə bilərdi. Y variantında Jeremy yenə baxın burada təyindak cümləsi B variantına təqli olaraq who ilə verildiyi üçün doğrudur. Yenə burada da zətlə verilə bilməzdi. Ona görə doğru cavab olacaq. Yanlış istədiyi üçün doğru cavab olacaq. B variantı. 16-da deməli sözlər və izahlar verilib. Yanlış olan versiyanı müəyyənləşdirməliyik. A variantı enthusiasm həvəs deməkdir. Bəli, güclü belə deyək, nəyisə həvəsi, marağı, istəyi olmaq. A düzüydü. B variantı flexibility, alışmaq, yəni tez alışmaq hansısa bir vəziyyətə və ya tutaq ki, elastiklik deməkdir. Əslində də bir növ əlaqədardır. Baxın, bir şey əgər elastikdirsə, deməli biz onu istədiyimiz cür eləyə bilərik. Yəni istədiyimiz vəziyyətə belə deyək, sala bilərik. Yəni o həmin vəziyyətə də tez, əşya da həmin vəziyyətə tez düşə bilir, eləcə də alışa bilir. Eləcə də insan olduğu situasiyaya, şərtlərə, şəraitə uyğunlaşa bilmə qabiliyyətidir. Bəli, doğrudur. C variantı avar idi. Bəli, qayıq sürərkən istifadə etdiyimiz deməli əşya. D variantı daisa boya maddəsi. Bəli, doğrudur. E variantı yanlış idi, çünki sedentary oturaq deməkdir. Sedentary activities oturaq aktivitə. Məsələn, televizora baxmaq. Burada isə deyirik, çoxlu fiziki aktivitə, yəni fiziki məşğuliyyətlə məşğul olmaq və çoxlu idman etmək. Xeyr, sedentary oturaq, passiv, yəni qısacası. Ona görə involving no exercise or physical activity olsa daha doğru olardı ki, yanlış cavabdır. Deməli, burada altına xətt çəkilmiş söz üçün uyğun olan qrammatik termin soruşulur. Girls never judge, never, burada balaca əfni olmalıdır, kiçik əfni olmalıdır, sorry. Never judge someone before knowing their story. Burada, yəni, girls, qızlar, heç vaxt kiminsə, yəni hekayəsini bilmədən kiminsə mühakimə etməyin. Qızlar burada Azərbaycan dilisi kitabıdır. İngilisində buna nə deyirik? Bu soruşulur. İngilisində buna deyirik vocative case. Yəni, kiminsə müraciətlə deyilirsə, hər hansı bir şəxsi çağırmaq, onun diqqətini çəkmək üçün belə deyə işlədiriksə, o onun adını və ya əvəzliyi you da deyə bilərdik, məsələn. O halda və ya zəy, onlara daha çox müraciət etməliyik, amma daha çox you, sən, sizə müraciətlə deyiriksə və ya ismin özünü işlədiriksə, uşaqlar, qızlar və ya adların çəkiriksə, diqqətlərini çəkmək üçün buna deyirik vocative case. Azərbaycanda dediyim kimi xitaba uyğundur. Dative case dedi ki, indirect object olan idi, yəni onun əsas fərqləndirici xüsusiyyəti qarşısında söz önüsünün işlənməsi idi. Accusative case isə onun əksinə direct və ya direct object idi. Whom, what suallarına cavab verirdi. Locative case adından göründüyü kimi yer bildirirdi. Daha çox where, in what place, in which place suallarına cavab verirdi. Və instrumental case, bu da yenə adından məncə bəllidir. Yəni, hansısa bir işin görülməsində istifadə olunan əşya, nəyin vasitəsilə o iş görülür. Məsələn, bıçağı çörəyi bıçaqla, bıçaq ilə kəsirik. Bıçaq vasitəsilə, yəni, və ya by hand, with something. Yəni, bunlar hamısı instrumental case-dir. Burada doğru cavab olmalıydı. A variantı, locative case. 18-ci testdə verilmiş mürəkkəb isimlərdən hansının komponentlərinin tərkib hissəsinin isim, iki isim birləşməsindən əmələ gəlmədiyini soruşur. Book, store, bəli, hər ikisi isimdir, kitab, dükkan. Sonra basketbol, basket topu, yəni baxırıq, hər ikisi isimdir. Fire, ocaq, tonqal. Fly, mücəh mənasında, məsələn, isim kimi işlənir. Uçuş mənasında, bəli, işlənə bilər. Yəni isimdir. Motorcycle, yenə cycle düzdür, həm feildir. Həm də deməli isim kimi də işlənə bilər. Dövriyə deyirik Azərbaycanda buna. Amma Y variantı yanlış idi, çünki out isim kimi burada işlənməzdi. Check out deməli əgər yazılsaydı, məsələn, verb plus sanki preposition, o halda və ya verb plus adverb doğru olardı. Yanlış olan şey Y variantı. Yəni burada iki isimdən ibarət deyil. Mass noun, yəni sayılmayan ismə nümunə ola bilməyəcək versiyanı soruşur. Yəni, qısacası hansı variantda sayılmayan isim yoxdur. Diligence, çalışqanlıq, bəli, sayılmır. Assistance, kömək.
bravery, cəsurluq üçün mücərrədisidir sayılmır. Bacon, donuz əti, çəkin olan şeydir sayılmır. Sayılan şey pi noxuduydu. Dedi ki, istisnaların içərisindədir pi noxud, min lobya sayılır. Ona görə də məsnağın deyildi. Doğru cavab C variant. Dərəcələnə bilən sifətə nümunə istəyir bizdən. Deməli, daha doğrusu dərəcə, sorry, bu imtihanını düzəlmiş versiyada da bir dəqiqə. Hə, sorry, siz bunu imtihanda bu versiyada görsünüz. Sadəcə olaraq şərtdə biraz dəyişdirilmişdir. Mən ikinci versiya üzərində izah elədiyim üçün görünmürdü. Deməli, əks məna daşıyan, dərəcələnə bilən sifətlərin olduğu o variant soruşulur bizdən. Exhausted, ümumiyyətlə dərəcələnə bilən sifətlər nə deməkdir? Yəni, hansı sifətləri ki, biz müqayisə üstünlüyü dərəcəsində işlə edə bilirik? Yəni, onun adi müqayisə üstünlüyü hər üç dərəcəsi varsa, dərəcəyə görə dəyişə biliriksə, adına da göründüyü kimi dərəcələnə bilən sifətlərdir. Opposite-də aydın deyən ki, antonim, yəni əks mənalı sifətlər istəyir. Birincisi, exhausted, okay, deməli, opposite mənalıdır, düzdür. Exhausted, yorğun, düzdür. Deməli, exhausted, okay, very tired deməkdir. Yəni, aşırı dərəcədə olduqca yorğun. Yəni, o dərəcələnməyən sifətdir, amma energetic dərəcələnir. Yəni, more energetic deyə bilərik. Ona görə də düzdür. Əslində, yorğunla energetic antonim olar, amma enerjili, yəni yorğun olmayan. Amma ikisi də gradable olmalıydı. Exhausted, non-gradable, ungradable olduğuna görə çıxıraq. B variantı, tiny, okay, ungradable-dır. Ona görə çıxırıq. Yenə very little deməkdir. Amma yenə məna cəhdin opposite-i sadəcə biri gradable olduğuna görə, biri gradable olmadığına görə yanlışdır. İkisi də gradable olmalıydı. C variantı bəli, doğrudur. Slow, fast, hər ikisi gradable-dır. Slow, very faster, slow as fast istəyirik və antonim demək bəli, yavaş, sürətli, cəld. C düzüydü. D variantı fast, quick əslində hər ikisi gradable-dır. Sadəcə olaraq bunlar opposite yox, antonim yox, əks mənalı yox, yaxın mənalı. Close meaning adjectivist. Ona görə yanlış idi. Y variantı yenə excellent dərəcələnmir. Baxmayaraq ki, mənacətdən opposite-dirlər. Hər ikisi dərəcələnən və bir-birinin əksi olanlar C variantı idi. 21-ci sualda isə doğru hesab olan bilməyəcək və isə soruşulur bizdən. Yəni, yanlış variantı yenə tapacaq. A variantı dedir ki, sifətlər adətən, baxın, həmişə desəydi, always isə yanlış olardı. Amma adətən aid olduğu təyin etdiyi sözün əvvəlində işlənir, doğrudur. Yəni, sifətlərin, belə deyək də, 90% prepozitiv funksiyasında işləndiyi üçün adətən sözünü işlədə bilirik. B variantı deyilir ki, birdən çox sifət eyni ismin qarşısında gələ bilər. Bəli, elə bunun nümunəsini CD-də də görəcəyik. C variantında sifətlərin ismin qarşısında işlənmə ardıcalığını yazıb, amma yanlış yazıb. Niyə? Çünki biz dedik nososkop, bəzi mənalarda nososkopdur. Yəni, size age shape və ya size shape age-dir. Da material ora gələ bilməz. Nososkop, mp. Material sonra pəfəs olmalı idi. Materialın yeri yanlışdır. Ona görə də yanlış olan versiya da C variantıdır. Doğru cavab da C olacaq, yanlış istədiyi üçün. D variantına deyilir ki, deməli, bağlayıcı feillər to be, to feel, to become, to seem, to appear kimi bağlayıcı feillərdən sonra gələn sifətlər predikativ adjectives adlanır. Bəli, çünki onlar predikativ xəbər funksiyasında olur və deməli, xəbərin bir hissəsini formalaşdırırlar. Y variantında isə deyilir ki, post-positive adjective, post-nominal adjective adlanır, yəni aid olduğu sözdən sonra işlənən sifətlərə bəli post-positive deməli, adjective deyirik. Bunlar da deyirik xüsusilə A-dən başlayan sifətlərdir. Like, məsəl üçün, afraid və able, evil imitən sifətləri eyni zamanda biz aid olduğu sözdən sonra işlədə bilirik. Yəni, buralarda yanlışlıq yoxdur. Yanlış olan C variantıdır. Çünki nososkop və ya nosocomp ardıcılığı kəskin şəkildə pozulmuşdur. Material purpose-ın əvvəl olmalıydı. Burada iki növbədə bizə kömək edən şey ikinci cümlədir. There aren't any rules. Heç bir qayda yoxdursa, deməli, istənilən kəs qoşula bilər. Any və törəmələri istənilən mənasına təsdiq cümlədə işlənir. Yəni, heç bir məhdudiyyət yoxdursa, belə deyək də, unlimitedisə, o halda any və törəmələrini işlədə bilərik. Və doğru cavab A variantıdır, təbii ki. B variantı yanlışdır. Kimsə qoşula bilər, okey, qramatik cəhətdən okeydir. Amma ikinci cümlə olmasaydı, olardı. İkinci cümlə varsa artıq B, C qramatik cəhətdən düz olsalar da bunların tərcüməsi məntiqi cəhətdən düzgün olmayacaq. D variantı qayda cəhətdən də, qramatik cəhətdən də yanlışdır. Çünki all əgər hamı mənasındadırsa, xəbəri cəmdə tələb edir. Yəni, all is welcome yox, all are welcome olmalıydı.
E variantı ümumiyyətlə yanlışdır, çünki every-dən sonra birbaşa xəbər gələ bilməz. Yəni, every isimsiz işlənə bilməz. Məsələn, every person olsaydı, okey. Ona görə doğru cavab A variantı idi. A23-də yanlış işlənmiş versiyanı tapmalıyıq. A variantı düzdür. Dozen dedik 12 dənə deməkdir. Necə ki, hundred, thousand işlənir, eləcə də dozen. Hundreds of people deyib, hundred isimləşdirə bildiyimiz kimi, dozen da eyni ilə dozens of people deyib isimləşdirə bilərik. B variantında A yanlışdır, çünki divide by, multiply by, əsasən by ilə işlənir. Yəni, bir rəqəm fikirləş və onu 2-yə böl, divided by 2 olmalıydı, with yox. Yanlış istədiyi üçün doğru cavab B variantıdır. C variantı doğrudur, burada person sizi yanılda bilər ki, qarşısında birdən artıq say varsa söz cəmlənərdə, amma 1% desək, 5% desək, 100% desək, o person sözü cəmlənmir. D variantında A billion dollars, one billion dollars. Bəli, burada yanlışlıq yoxdur. Çünki təklik göstərirsə 100, 1000, milyon, milyard. Mütləq qarşısında AC, one olmalıdır. Burada da var. Y variantında yenə 100 desəydik, A hundred deyərdik. 900 dediyimizə görə 900 demişik və təbii ki, dollarda birdən çox olduğuna görə cəm də gəlib. Yəni, burada da yanlışlıq yox idi. Yanlış olan B variantı idi, biz yox, buy olmalıydı. A24-də yanlış uyğunlaşdırmış yenə variantlar soruşulur. Bizdən pastime məşğuliyyət idi, yəni hobi. A variantı doğrudur, işləməyəndə, yəni boş olanda etməyi sevdiyin şey. B variantı sufficient, kifayət qədər, inaq sözündən görürük, doğrudur. C variantı yarın iplik, bəli toxumaq üçün istifadə olunan sap. D variantı yanlış idi, çünki deplete, azalmaq, tükənmək, qurtarmaq demək idi. Amma burada əksinə increase sözünün definitionu verilib, yəni artmaq verilib. Deplete-in mənası tam əksi verilib. Ona görə yanlış olan D variantı idi. Sanctuary məbəd idi, yəni belə müqəddəs yer idi, doğru idi. Yanlış olan D variantı idi. Deməli, burada tərcüməyə səsən müəyyənləşdirməli idi. İdiomanın tərcüməsini bilməli idi. Deməli, əgər sən deyirsən ki, there is no room to swing a cat, you can't swing a cat. Deməli, sən onu nəzərdə tutursan ki, o haqqında danışdığın yer çox balacadır, ya da basırıqda, yəni orada şu yer yoxdur. Bəli, dar skal, basırıq yerə deyirik, swing a cat. C doğru cavab idi. A variantı smell a rat, şübhələnməkdir, gözü su içməmək. Go to the dogs, pis günə düşmək, pis vəziyyətə düşmək. Keep the wolf from the door, gücünə dolanmaqdır. Take the bull by the horns, işə ciddi girişmək, qətiyyətlə, qəti şəkildə bir işə başlamaqdır. Doğru cavab olmalı idi, yəni C variantı. Yenə burada cümlə mənasını tanımlamaq üçün uyğun sözü tapmalıydı. Deməli, bizim vanna üçün, van otağı üçün, hamam üçün istifadə etdiyimiz boyadan danışır ki, ağda içərisində sarı tonları var. Ton, rəng tonu tint idi, yəni D variantı idi. Coastline, sahil xətti, high, pətək, tip, həm ucdur, məsələn, dilin ucu, on the tip of my tongue, dilimin ucunda. Həm də bəxşiş idi, ofisiyanta verilən bəxşiş, barrow, dəlik, deşik, yuva, doğru cavab olmalı idi, D variantı, tint, ton. Deməli, bu testdə zərflər qara hərflə verilib və o hansı sözü təyin etdirsə, təyin etdiyi sözdə altına xətt çəkilib. İndi bunlara əsasən biz yanlış olanı müəyyənləşdirməliyik. A variantına deyilir ki, quickly, happily sözləri, zərfləri ren feilinin necəliyini göstərməklə onu izah edir. Bəli, doğruydu. Qızlar sürətli, amma xoşbəxt şəkildə qaçışırdılar. Necə tərz hərəkət zərfidir? Bəli, how necə olduğunu göstərirdi. A doğrudur. B variantında deyilir ki, deməli, very zərfi happy-ni, so zərfi good-u, extremely zərfi isə challenge sözlərini müəyyənləşdirir, bəli. Və onların nə dərəcədə olmasını, yəni dərəcə zərfləridir, bəli. Very, so, olduqca, çox, elə belə bunlar dərəcə zərfləridir, doğrudur. Çox xoşbəxtdir, olduqca və ya elə yaxşıdır ki. Yəni, qısacası bunlar dərəcəsini göstərirdi, sifətin zərfin qarşısında işləmişdi. Hətta sifətin hər birində üçü də sifətdir, happy, good, challenging. Üçü də sifətin dərəcəsini göstərirdi, yəni burada da yanlışlıq yoxdur. C variantda deyilir ki, first və then, deməli, first go feilini izah edir, then come feilini izah edir və hər ikisi feili, deməli, hara getdiyini deməklə müəyyənləşdirir, izah edir. Xeyr, burada hara getdiyini demirdi. Düzdür, hara getdiyi var, go to the administration, amma biz administration-dan danışmırıq axı, idarə heyətinin ofisinə gedirdi, okey, var mı o hara getdiyi cümlədə, amma qara hərflə verilmiş sözlər, yəni zərflərimiz first-sin, onun zamanını müəyyənləşdirirdi. By telling where you when olmalıydı, yəni birinci ofisə getdi, sıralanmanı göstərirdi, sonra sinifə gəldi.
Silfə gəl. Yəni burada where yox, when olmalı idi. S yanlışdı. Yanlış istədiyi üçün doğru cavab olacaq C variantı. D variantında almost deməli zərfi finished sifətini və exceptional isə delicious sifətini təyin edir. Bəli, yenə dərəcə göstərir. Bəli. Demək olar ki, exceptional olduqca istisna olacaq dərəcədə belə deyə olduqca da, yəni həddən artıq. Bəli, hər ikisi dərəcəsini göstərirdi. Yəni nə dərəcədə dadlı olduğunu, nə dərəcədə bitdiyini. Tam mı bitmişdi? Demək olar ki, bitib, yəni hələ tam bitməyib. Y variantı düz idi. Yəni Y variantda deyilir ki, very sözü severely zərfini təyin edir. Bəli, very onsuz da dərəcə zərfidir və zərfində dərəcəsini göstərir. Burada da yanlışlıq yox idi. Yanlış olan C variantı idi. Very yox, when olmalı idi. 28-də verilmiş cümləyə diqqət edərək uyğun olmayan deməli variantı tapmalıyıq. Deyilir ki, bəzi zərflər, yəni cümləni belə deyək də inkara çevirir, cümləyə inkarlıq verir və bunlara deyirik biz deməli inkar zərfləri. İndi hansı variantda bu inkar zərfi yox idi? Scarcely, hardly, barely. Üçü də inkarlıq nota bərabərdir. Yəni demək olar ki, yox deməkdir və onlar olan cümlədə ikinci bir inkar, ekstra inkar olmur, çünki gözləri inkarlıq edir. Never də həmçinin. D variantında sometimes bəzən sözündə inkarlıq, yəni negatif adverb deyildi. Qrammatik cəhətdən yanlışlığın olduğu cümlə soruşulur, variant soruşulur. Elə A variantı yanlış idi. Niyə? Düzdür, kollektiv isimlər, kollektivlik, kolleksiya, kollektivlik nəyinsə bir şeyin qrup şəklində olmasını göstərir. Amma nə deyir? Kollektiv isimlər çox şeyin olduğu qrupa aid olmasına baxmayaraq adətən cəmdə olur. Cəmdə yox, təkdə olur kollektiv isimlər. Adətən, məsələn, family, or, army, troop, yəni keçdiyimiz bütün kollektiv isimlər adətən, yəni usual deyirik, cəmdə yox, təkdə olur. Həm də orada also sözü sizə veribsə, yəni deyir, çoxluq bildirməsinə baxmayaraq, deməli orada tək bir şey gələcək, also ziddiyyət bildirir. Yəni baxmayaraq ki, kollektiv isimlər çoxluq, çox şeyin olduğu qrupları göstərir, amma özləri formaca təkdə olur. Yəni singular olmalıydı. A variantı ilə yanlışdır. B variantı doğrudur. Hər bir isim ya mücərrətdir, ya konkretdir. Yəni gözlə görülə bilirsə, əllə toxuna bilirsə, hiss edilə bilirsə, yoxsa əllə toxuna bilirsə, gözlə görülə bilirsə, çəkilə bilirsə, deməli konkretdir, əks halda mücərrətdir. Hər bir isim C variantı deyilir ki, ya ümumidir, ya xüsusi. Bəli, ad bildirən, yəni kiçik, böyük hərflə yazılan isimlər proper xüsusi isimlərdir. Digərləri kiçik hərflə yazılanlar ümumi isimlərdir. D variantı enthusiasm, həvəs, willingness, istəklilik, property, mal, mülk. Bunlar mücərrət isimlərdir, bəli, doğrudur, mücərrətdir və s. isimlərdir. E variantında xüsusi ismin hər birinin ilk sözü, ilk hərfi böyük hərflə yazılır. Bəli, əlbəttə, xüsusi ismi zaten səciyyələndirən xüsusiyyətlərdən biri buydu ki, böyük hərflə başlayırdı. Ona görə yanlış olan A variantı idi sadəcə. 30-da kollektivliyi bildirən ismin olmadığı variant soruşulur. Cast aktyorlar, deməli, belə deyək, aktyor qrupunu göstərir, kollektivliyi bildirir. B variantı regiment, alay, yəni hərbi dəstə, ordu, izdiham, deməli, regiment kollektiv ismi idi. C variantı navy, hərbi dəniz donanması. Y variantı yeni ləfizlik donanma. Bunlar hər biri kollektiv isimləri idi. Amma D variantında materials, labor, sheep, railroad bulan heç biri kollektivliyi bildirmir də. Ona görə də deməli xam materiallar, xam mal, yəni gəmi ilə, dəmir yolu ilə və ya deməli road yolla daşınır. Yəni qısacası burada okey, cəm isim var idi, amma cəm isim olması onun kollektiv, yəni topluluq bildirən isim olması anlamına gəlmir. Digər 4 variant da var idi, amma burada deməli yalnızca D variantında heç bir kollektiv isim yox idi. Ona görə doğru cavab D. Burada bizə dərəcə əlaməti var. Match. Bilir ki, özündən sonra müqayisə dərəcəsi istəyir. A variantı, C variantı, E variantı. Üstünlük D variantı adi dərəcə olduğu üçün çıxırıq. Doğru cavab olur C variantı. The best. Müqayisə. Better. B variantı. Matchdan sonra dedik müqayisə gəlir. Ona görə better olmalıydı. İkinci tərəfdə at least, ən azı, enough var orada yenə. Enough da adi dərəcə göstərir və adi dərəcə olduğuna görə demək ki, bir problem yox idi. Match müqayisə, enough adi dərəcənin əlamətidir, yəni B variant. Burada əslində cümlənin tərcüməsi bizə daha çox kömək edərdi. Çünki bir dənə D variantını qayda ilə çıxarıq ki, deməli, he wasn't, to be-dən sonra sifət gələrdi. Sifətin üstündə zəatiqli olmalıydı. D variantında isə yoxdur, ona görə D-ni çıxarıq. Sonra
so near as, as near as-ı məntiqlə ona görə çıxarsınız ki, biz dedik so as inkarda işlənir, bu cümlə inkarda işlədə bilərik. Və as həm təsdiq, həm inkarda işlənir. Deməli, siz ora həm seni yaza bilərsiniz, həm yeni. Demək ki, heç biri deyil. B-ni də işlədə bilməsi, çünki müqayisə olunan bir şey yoxdur orada. Cavab A variantıydı, tərcümə nəsini dediyim kimi tapılmalıydı bu test ki, o yəni nişanlısından ayrıldığına görə heç də dostların qorxduğu qədər məyus olmadı. Yəni, demək olar ki, heç məyus olmadı. Burada nearly almost mənasında işlənib. Ona görə doğru cavab elə A variantıydı. Burada yenə qayda ilə to be-dən sonra sifət gələrdi. Sifətin üstünlüyündə Z müəyyənliyi artikli olmalıydı deyə Y variantını çıxırıq. Older than nə? Kimdən daha yaşlısansa. Zəndən sonra bir orada sənlə, belə deyək də, yaşını mübahisə elədiyim insanı şəxsi göstərməliydi. Yoxdur, ona görə seni çıxırıq. A, B, D variant arasında düşünürük. Burada bizə ipucu verən şey to-dur. Məsələr to ilə işlənibsə, eğer sifətdə, zərfdə, biz o halda daha çox enough və ya to axtarmalıyıq. Yerində ki, sizə varsa təbii ki, tərcümə baxacaq. Amma buradan sizdə to old deyə bir variantımız olmadığına görə tək belə deyək, versiyalımızda A variantı old enough qalır ki, əgər sən to this, if you are old enough to decide for yourself, özün üçün qərar verə biləcək qədər böyümüsənsə, yəni bu halda böyüklərinin, özündən böyüklərinin fikrinə müxtəlif yəni fikirlər əldə etmək üçün qulaq asmalısan. Old enough. Bu testdə birinci qayda olaraq nanı çıxardıq. Çünki nandan sonra isim gəlməz, amma burada salmon fishing var, qızıl balıq ovu. Ona görə seni çıxırıq. Sonra tərcüməyə baxarıq. Bizə kömək edən şey ikinci tərəfdir. Ki, deməli, Aragon sahillərində qızıl balığın nə ticari, nə əyləncə məqsədi ilə ovlanmasına icazə verilmir. Çünki nəyə görə? Bu il qadağan edilib həmin növün tükənmə ehtimalı olduğuna görə, yoxa çıxmayan həmin balıq növü bitmək üzrə olduğuna görə, extinction nəslinin kəsilməsinə görə. Qısacası, burada bizə kömək edən şey extinction of the possible of the species-dir. Due to the possible extinction of the species, növlərin, həmin növlərin nəslin tükənmə ehtimalı olduğuna görə, demək ki, icazə verilmir. İnkarıq lazım idi, inkarıq B və C-də idi. C-də çıxdıq ki, ondan sonra isim gəlməz, doğru cavab B variantı. Yenə burada qayda ilə baxacaq olsaq, nanı çıxarıq A variantına, çünki nandan sonra isim gəlməz, orada memory isim var. D-ni çıxarıq, few-dən sonra cəm isim gələrdi, memory təkdədir. Sonra, deməli, A-nı və D-ni çıxdıq. Baxın, tərcüməyə baxaraq. Deməli, 10 ildən çoxdur, yəni bu qaçqın, köçkün olan ailələrdən danışır ki, onlarda doğulan uşaqlar çadırlarda düşə, çadırda düşərgədə doğulan və orada böyüyüb boyamışa çatan uşaqların, deməli, ənənəvi fermerlik həyatı ilə bağlı ya çox az xatirələri var, ya da heç yoxdur. C variantıdır, çünki onlar görməyib də o əvvəlki dövrdə olan həyatı. No or any deyə bilmərik. Çünki ya heç yoxdur ya da bir az var deyə bilərdik. No or little deyə bilərdik. Amma any orada tərcümə edən düz gəlməz. Sonra Y variantında ümumiyyətlə yanlışdır. Ya daha çox yaddaşında var bu şey, ya daha az var. Belə bir şey olmaz. Yəni, onu demək istəyir ki, uşaq əgər orada doğulubsa düşərgədə, yəni əvvəlki həyatı görməyibsə, demək ki, yoxdur, no memory. Yox, əgər raised, məsələn, 1-2 yaş varmış, 3-4-5 yaş var imiş, o düşərgədə böyüyübsə əgər, o deməkdir ki, onun artıq az da olsa var bir şey yaddaşında, amma az da, little memory. Doğru cavab olmalıydı, C variantı. Deməli, burada deyir ki, İstanbul Türkiyənin ən böyük şəhəridir və dünyanın əsas şəhərlərindən biridir. 6,7 milyon təxminən şəhərin özündə əhali var və 4 milyon da ətrafındakı ərazidə var. Birincisi, şəhərin özü. Şəhər bir şəhərdən İstanbuldan danışdığımız üçün təkdə olduğu üçün themselves verə bilmərik. On its own olsaydı, tək başına olardı, bizə də o lazım deyil, A variantını çıxırıq. Alone. In the city alone. Bax, bunu birinci alone tək yalnız deməkdir. İkincisi, others-dan sonra isim gəlməz. Amma ikinci tərəfə baxın, 4 million. Orada others 4 million people nəzərdə tutulur. Amma others-dan sonra gəlməzdir bunlar. Ona görə C yenidə çıxırıq, qalır Y variantı. Another-dan sonra say plus cəm isim gəlirsə, yəni dediyim kimi, people əvvəldə var deyə burada təkrarlanmayıb.
Ama bilirsən misin gəlirsə bu əlavə mənasındadır. Yəni özündə 6.7 milyon var, ətrafında da 4 milyon. Yəni ümumi götürəndə 10.7 milyon əhali var. Əlavə daha 4 milyon mənasında ən azı işlədirik Y variant. 37-yə heç nəyə baxmaq ehtiyac yoxdur. Sadəcə qayda kifayət edir. Product məhsul isimli. Törəmədən sonra isim gəlməz B variantı yanlışdır. Most, several özündən sonra sayılan ismi cəmdə tələb edir. Yəni, most product əksər məhsul yox, most products olardı. Several products olardı. Bundan sonra ümumiyyətlə isim gəlməz. B-də olduğu kimi doğru cavab A variantı. Sənin aldığın istənilən məhsul. Burada qayda ilə deməli, iç ənazır deyə bir əvəzlik ingilisə mövcud olmadığı üçün deməli, D variantını çıxardı. Digərləri sadəcə tərcümələ rahat tapa biləcəyimiz bir şey idi. Ki fanatlar arasında kimlər var imiş? Bir-birinə butulka, konserva qabları oyun başlamadığına görə bir-birinə konserva qabları, butulkalar atan fanatlar var idi. Yəni bir-birinə mənasındadır. Ya iç azır, ya van anazır vardı. Doğru cavab A variantı. İç azır ümumiyyətlə variantlarda yoxdur. Qayda ilə baxacaq olsaq, Y variantını və B variantını çıxırıq. Çünki every is özündən sonra tək isim tələb edir. Yəni risk yox, risk olardı. Cümlədə no time zaten inkarı var. İkinci bir inkara ehtiyac yoxdur. A variantını çıxırıq. İkinci bir inkar işlətməzdik. Yes ya D variantı idi. İnkar olduğuna görə də cümlədə sam yox, en işlənərdi. D-ni də çıxırıq. Qalır C variantı. Heç vaxt sən özünü ya da başqalarını hər hansı bir lazımsız riskə, yəni təhlükəyə atmamalısın. C doğru cavabdır. 40-cı testi tapmağın ən rahat yolu tərcümə idi. Deməli, nə deyir? Orijinal məhsul əldə edən istehlakçılar sağlamlıqlarını deməli yaxşılaşdıra bilsələr də ağıllı bədətə, yəni yaxşı çəkilmiş ağıllı reklamlara aldananlar sağlamlıqlarını, əmanətlərini, yəni yığdıqları pulları və ya hər ikisini itirə bilərlər. Yəni burada birincisi tərcümə ilə tapardıq, okey. Qayda ilə C-ni çıxıram, çünki health və savings iki şeydən danışır, sağlamlıq və yığdığı pul. Amma burada all deyirsə ən azı 3 şey olmalıydı, ona görə C-ni çıxırıq. Sonra deceive deyirsə, aldanmaq deyirsə, deməli may lose onları itirə bilər, ikisini də itirə bilər. Ona görə inkarlığı A-nı, B-ni, neither-dan çıxırıq. Yenə Y variantı birinci tərəfdə. Aldanmayan niyə ikisindən birini itirsin ki? Tərcümə ilə yəni none who are deceived. Kimlər ki aldanmayıb. Yəni aldanmayıbsa demək ki bu heç birini itirməyəcək. Ona görə Y-də də məntiq və tərcümənin düz deyil, doğru cavab olmalıdır D variantı. Yəni Zeus, qısacası the people nəzərdə tutulur. The people və ya those who are deceived. İkinci tərəfdə də birini, yəni may lose their health, their savings or both of them. Yəni both of both their health and their savings-in qısa versiyası hər ikisini itirə bilər deyə qısaca. D doğru cavab.